Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Xeyli vaxtı verilən bir suala cavab vermək istəyirəm. Doğrudan mı yalnız Qərbi Azərbaycanlılar irəli çəkilir və bu mövzu cəmiyyətə lazımdırmı? Azərbaycanı regionlara bölmək ölkəmiz üçün çox ziyanlıdır və Qərbi Azərbaycanlılarla bağlı məsələnin sosial şəbəkə gündəminə salınması yol verilməzdir. Bizim hamımızın bir adımız var, Azərbaycanlı. Bu söz bəs edir ki, bir-birimizə sahib çıxaq və dəstək olaq. Teleqraf.com xəbər verir ki, bunu Milli Cəbhə Partiyasının sədri, 6-cı çağırış Milli Məclisin deputatı son günlər gündəmə gələn Yeraz Naxçıvanlı mövzusuna münasibət bildirərkən deyib. O qeyd edib ki, Qərbi Azərbaycan icması yaranıb və bu tarixi bir hadisədir. Stat. Bu icmanın qarşısında böyük bir tarixi missiyada dayanır. Bu tarixi missiyanı Azərbaycan həyata keçirəcək, amma onun ən hərəkət verici və görünən hissəsi Qərbi Azərbaycanlılar olacaq. Qərbi Azərbaycan icması yaranandan Qərbi Azərbaycanlılar daha çox göz önündə olmağa başlayıb və bu təbii hal deyilmi? Axı dövlət adına onların qarşısına vacib vəzifə və missiya qoyulub. Statın sonu. Partiya sədri Azad Vətən Partiyasının sədri Akif Nağının sözlərinə də münasibət bildirib. Stat. Onun fikrində ciddi qüsur var idi. Özü də bunu etiraf edib və emosional vəziyyətinə bağlayıb. İstənilən halda siyasətçi fikir və ifadələrini gərək yüz ölçüb bir-birsin. Çünki onların dedikləri ilə adi vətəndaşın dedikləri arasında böyük fərq var. Biz siyasətçilər ölkəni parçalamaq, bölmək, insanların doğum yeri və digər anlayışlara görə təsnifatlaşdırmaq yox, bütövlük, birlik və gələcəyə ümid yaratmaq üçün çalışmalıyıq. 1948-ci ildən bəri 720 min azərbaycanlı Ermənistandan qovulub və didərgin salınıb. O zamandan bəri az qala iki nəsil dəyişib və onların ümumi sayı 2 milyon nəfəri çoxdan ötüb. Onlar artıq yaşadıqları şəhərlərin, rayonların, kəndlərin mədəniyyətini, yeməyini əks edib, qohum olub, qaynayıb qarışıb. Onlar hamısı azərbaycanlıdır. Biz də azərbaycanlıyıq. Razi Nurullayev hesab edir ki, Qərbi Azərbaycanlılar təhsilə, elmə, siyasətə çox maraq göstərir və bu tənqid yox, təqdir olunası halda. Stat. Müşahidəmə görə onların böyük əksəriyyəti ali təhsil almağı məqsəd kimi qarşılarına qoyur və müxtəlif elm və təhsil müəssisələrində çalışırlar. Mən bunu gözəl hal kimi qiymətləndirir və bütün azərbaycanlıları harada yaşayıb yaşamamasından asılı olmayaraq elmə, təhsilə və texnoloji inkişafa ən vacib məsələ kimi yanaşmağa dəvət edirəm. Biz hamımız bir ölkənin hüdudlarında yaşayırıq. Biz hamımız azərbaycanlıyıq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.